Hər kəsə salamlar dostlar, mən Rəvan. Dostlar, bu gün sizlərə necə sınırsız AG və malzəmə parçacığı və s. kasılmanı öyrədəcəm. Dostlar, əvvəlcə gəlirsiniz yastıq savaşı. Yastıq savaşının 100% hamınız qurtarmısınız. Qurtardıqdan sonra isə yəqin ki fikirləşəsiniz ki, bunu kasmayaq artıq. Ancaq görürsünüz, mən də kasmıram. 27 dənə varımdır. Bununla necə sizlərə AG, malzəmə parçacığı və s. almağı yolunu öyrədəcəm. Gəlirsiniz dostlar, meydan oxu gəlir. Basırsınız. Gördünüz ki, öldüm. İndi siz daha yaxşı oynaya bilərsiniz. Gördünüz 50 BP verdim. Dostlar, gördüyünüz kimi 20 AC və 50 BP. Yəni bunları mən heç nədən aldım. Siz də mənim kimi belə eləyib kasıb, sonra isə gəlib burada sandıqdan bunları məsəl üçün mən indi yığıram, bunları parçalaya bilərsiniz. Məsəl üçün görürsüz. Bunları parçalayıb sınırsız AC, sınırsız məsəl üçün belə bundan kasa bilərsiniz də. Kristal kasıb daha sonra gəlib Mystic Forge-dan ürəyiniz istəyən seti ala bilərsiniz. Oldu dostlar, hələlik.